Dinobucatə həyat o lənətə gəlmiş arayış üçün kontura yollanəsi oldu. Zaldakı köklərin önündə artıq uzun-uzun növbələr yaranmışdı və aralarında da sən demə fərq yox idi. Nisbətən qısa olanını seçib saydım. Önündə düz 27 adam dayanmışdı. Bu ara konşu növbəyə qoşulmağı daha uyğun saydım. Çünki onun uzunluğu bizim növbədən seçilməsə də sıraya düzülənlər cəmi 22 nəfər idi. Sadəcə bəziləri şişman olduğundan, digərləri isə yanında çamadan daşıdığından bir-birindən aralıda dayanmışdılar. Ancaq konşuluqdakı növbəyə dayanmaq çətdim, gözümdə qaldı. Çünki həmin 22 nəfərə zala təzəcə girən daha 8 nəfər əlavə olundu. Zal qaranlıq, matəmiz və cansıxıcı idi. Divarlar köhnəhal divarların suvağı yer-yerə tökülmüşdü. Zalda cəmi 9 köşk vardı və bunlardan Loppi çəri tərəfdəkilər neon işıqları ilə aydınlandığından adamın gözlərini qamaşdırırdı. Çarəsiz nigaranlığın əsirinə çevrilən insanlar susmağa uyğun görürdülər. Hərdən bir, həm də çox nadir hallarda onlar bir addım, bir addım irəliləyirdilər. Hər köşkün önündə gərəkli sənədləri və kağız chuğuzu qoymaq üçün rəffar idi. Növbədə birinci olan və bu arzulanan köşkə yanaşan şəxs Həmin rəfa qoyduğu dirsəklərini geniş aralayır, sanki bununla özünün mövcud durumuna hakim olduğunu başqaları qarşısında sübuta yetirirdi. Onun uzun növbədən sonra yorulub gərilən sifəti isə yuxarıdan düşən işığın şüaları altında tanınmaz dərəcədə dəyişirdi. Həmin an o adam necə də bəxtəvər görünürdü. Qarşısındakı məmurla necə inamla söhbətləşir, onun necə də şükh gülümsəyirdi. Penzereyə sarə əyildiyindən onun donqarlaşan beli iri qara ləkə kimi özündən sonraçıların qarısında ciddi maneə çəkilirdi. O ara sırada 2-ci və 3-cü olan şəxslər növbədən çıxaraq həmin o 1-ci adamın sağ-solunu kəsdirirdilər. Onlar da eyni rəfə dirsəklənirdilər. Həm də yalnız bir dirsəklərindən sökəndikləri üçün üzlərinə işıq düşmürdü. Burada duranda onlayn qarşıdakı təhzii qismən dadırdılar. Sanki növbədə birinci dayananın hərəkətlərinə səbirsizliklə göz qoyur, onun əməliyyatları əbəs yerə uzatmadığından, yersiz suallar vermədiyindən, hazırda tutduğu üstün mövqeydən sui-istifadə etmədiyindən əmin olmağa çalışırdılar. Çünki rəfə bu cür arxayınlıqla sülkənən və məmurdla göz-gözə danışan birisi mütləq buna zəhd edə bilərdi. Növbədə ikinci və üçüncü olan adamlar da artıq arxalarında dayanan və onlara da növbənin yetişəcəyi anı uzun uzadı gözləməyə hazır insanlara əsla bənzəmlərdilər. Ara sıra geri qanrılmaqla onlar uğurlarından